7 avqust tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətay, Səbay, Nizami, Nərmanov rayonları, Sumqayıt və Gəncə şəhərləri ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlar əsasən Bakı və Gəncə şəhərlərində təyin olunan hava keyfiyyəti göstəricilərinin orta standartlı norma daxilində olmuşdur. 8 avqust tarixində səhər saatları üçün Bakı və Gəncə şəhərlərində yerləşən avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlar əsasən təyin olunan hava keyfiyyəti göstəricilərinin konsentrasiyaları norma daxilindədir. Meteoroloji şəraitə əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi olacağı ehtimal olunur.